Allahın kitabı və Allahın nitqi olan Qur'an mükəmməl nitqdir. Qur'an var olmuş ən yaxşı ünsiyyətdir. Heç kəs Allahın bizimlə qurduğu ünsiyyətdən daha yaxşı ünsiyyət qura bilməz. Əslində elə bizim ünsiyyətimizi də bizə Allah öyrədib. Allah bizim müəllimimizdir. Heç kim danışdıqda Allahın ona öyrətdiyindən başqa bir şey danışa bilməz. Bununla rəqabət apara bilməzsiniz, müqayisəsi yoxdur. Əlimizdə isə Allahın mükəmməl nitqi var. Birincisi, Qur'anın mükəmməl məzmunu var. İkincisi isə onun mükəmməl üslubu var. Allah dinləyiciləri barədə çox diqqətçildir. Qurandakı hər surə, Quranda keçən bəzi qissələr çox xüsusi bir auditoriyaya sahibdir. Allah bir topluluqla bir şəkildə danışır, başqa bir topluluqla isə başqa bir şəkildə danışır. Allah yəhudilərlə bir şəkildə danışır, xristiyanlarla başqa bir şəkildə danışır. Allah müşriklərlə İslamın gəlişinin ilk ilində bir şəkildə danışır, İslamın 10-cu ilində isə başqa bir şəkildə danışır. Rasulullah sallallahu aleyhi və səlləmin yanında olan topluluq fərqli idi. Allah Məkkədəki müşriklərə, digər topluluqlara göndərmədiyi fərqli sözlər göndərdi. Allah Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə, sənə artıq ayələr göndərmişəm, bir ikisini seç onlara danış deyə buyurmadı. Allah o topluluğa xüsusi ayələr, xüsusi bir surə göndərdi. Çünki onların xüsusi bir mesaja ehtiyacları var idi. Belə ki, bugün biz Ər-Rəhmən surəsi haqqında danışdıqda, onun məzmunu haqqında bir şeyi başa düşməliyik. Və əgər onun məzmununu başa düşmək istəyiriksə, onun üslubunu başa düşməliyik. Və onun üslubunu başa düşmək istəyiriksə də, hər şeydən əvvəl bunun auditoriyasını, topluluğunu başa düşməliyik. Ər-Rəhmən surəsinin ilk ayələri Məkkədə nazil olmuşdu. Yəni, Ər-Rəhmən surəsi Məkki bir surədir. Bəs həmin zamanlarda Məkkədə nə baş verirdi? Müşriklər çox inadkarlıq göstərirdilər. Onlar İslamın çağırışını qətiyyən dinləmirdilər. Biz buna 10 ildiki qulaq asırıq, bunlar eyni sözlərdir, dəfələrlə dinləmişik deyirdilər. Allah Azza və Cəllə başqa bir ayədə deyir, biz ayələri beləcə izah edirik. Yəni, yeni nazil olmuş ayələrdə çağırış şəkli dəyişmir. Sadəcə yeni bir ayə gəlir. Bununla belə müşriklər hər şeyin eyni olduğunu iddia edirdilər. Bəsdir, biz bunu daha eşitmək istəmirik, bizə maraqlı deyil, deyirdilər. Həmçinin onlar bununla kifayətlənmədilər və Rasulullah sallallahu aleyhi və səlləmə hücum etməyə başladılar. Müşriklər yeni ayələr nazil olduqda onları lağa qoymağa başlayırdılar. Maraqlanmamaları, dinləməmələri bir kənara, Quran oxunduqda onu lağa qoyurdular. Həmçinin digər insanlara da Qurana qulaq verməməyi bildirirdilər. Bu Qurana qulaq asmayın, oxunarkən hayküy salın, deyirdilər. Ancaq Allah Ərəf surəsinin 204-cü ayəsində Quran oxunduğu zaman onu dinləyin və susun ki, bəlkə sizə rəhm olunsun, deyirdi. Ancaq müşriklər bunun tam əksini edirdilər. Sakit durmayın, səs-küy salın, deyirdilər. Başqa sözlə daha da çox inadkar olmuşdular. Və izahını verdiyimiz Rəhmən surəsində çox önəmli bir nöqtəyə diqqət edək. Bunu yaxşı anlamaq üçün isə bir misal üzərindən açıqlayaq. Gənc oğlanlar ara-sıra futbol oynayırlar, basketbol oynayırlar. Oyunda bəzən bir gənc digərinə sərt müdaxilə edir və adətən belə hallarda gənclər arasında münaqişə yaranmış olur. Dalaşmağa hazır hala gəlirlər. Bu anda isə komanda yoldaşları onları ayırmağa çalışır. Ayırmağa çalışan dostları onlara sakitləşmələri üçün müxtəlif sözlər deyirlər. Ancaq bu iki gənc təbii olaraq həmin vaxt heç nə eşitmirlər. Sadəcə qarşısındakı dalaşmaq istədiyi şəxsin sözlərini eşidirlər. Dostu isə gənci dayanmadan sakit ol, sakit ol deyir. Yəni, ard-arda bir neçə dəfə sakit ol, deyir. Və təbii olaraq da dostu həmin an onun sözünü dinləyib sakitləşmir. Çünki əsəbidir, hirsini soyutmaq üçün dalaşmaq istəyir. Dostu isə dayanmadan dəfələrlə sakit ol, deyir ki, bəlkə o bir dəfə eşitdi və sözünü dinlədi. Gəncin dostunu eşitməməsinə səbəb isə onun həmin vaxt inadkar olmasıdır. İnadkar olduğunuz zaman sizə bir söz bir dəfə söylənə bilməz, sizə dəfələrlə söylənilməlidir. Dəfələrlə söylənilməlidir ki, sözlərdən birini eşidə biləsiz. İndi isə Rəhmən surəsinə dönək. İslam dini gəldikdə Məkkə xalqının halı da məhz inadkarlıq idi. Onlar inadlaşmağa başladılar. Allahın sözlərini dinləməməyə, lağa qoymağa başladılar. İnadkarlıq etdilər. Məhz bu səbəbdən də Allah Rəhmən surəsində hər bir iki ayədən bir bu ayəni deyir. فَبِأَيِّ آلَاءِ رَبِّكُمَا تُكَذِّبَانِ Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Allah bu sualı Rəhmən surəsində 31 dəfə təkrar edir. Yəni, bəlkə bunu bir dəfə də olsun başa düşəcəksiniz. Bu surənin üslubu budur. Amma üslub da bir səbəb üçün var.
Çünki bu müəyyən bir topluluq üçün idi. Ancaq o topluluqdan indi də var. Allahın nemətlərini inkar edən, Allahın sözlərini dinləməyən insanlar. Rəhman surəsindəki bu ayə elə bu insanlara da aiddir. Bu, Allahın sözlərinin mükəmməlliyidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.